Xarici Naziri Ceyhun Bayramovun qeyd etdiyi kimi, son zamanlar iki ölkə arasında danışıqlar prosesi xeyli intensivləşib. Yəni, təxminən 2 ay əvvəl bildiyimiz kimi Vaşinqtonda, yəni, Birləşmiş Ştatlarda daha dəqiq desək, Amerikan vasitəsiliyi ilə hər iki ölkə Xarici İşlər Nazirlərinin bir neçə gün davam edən görüşü keçirildi. Daha sonra hər iki ölkə rəsmilərinin və yüksək səviyyəli rəsmilərinin Brüsseldə, Moskvada görüşləri davam etdirildi və artıq bir neçə gün əvvəl, yəni iyunun sonlarında növbət dəfə Birləşmiş Ştatlar Dövlət Katibi vasitəsiliyi ilə hər iki ölkə Xarici İşlər Nazirliyinin Birləşmiş Ştatlarda görüşü keçirildi. Müəyyən irəliləyişlər var. Xüsusilə də indi biz son görüş haqqında danışarkən qeyd edə bilərik ki, danışıqlar prosesində müəyyən irəliləyişlər var. Bu irəliləyişlərlə bağlı həm Amerika Dövlət Departamenti, eyni zamanda da hər iki ölkənin Xarici İşlər Nazirlikləri müəyyən açıqlamalar verilibdir. Ancaq bu irəliləyişlər arzu olunan səviyyədə deyil. Yəni, nədən söhbət gedir? Konkret olaraq, Ermənistan hansı məsələlərdə danışıqlar prosesində elə bir mövqe ortaya qoyur ki, bu bizim tərəfimizdən qəbul edilə bilməz. Yəni, ilk növbədə Qarabağda yaşayan ermənilərin status və təhlükəsizlik məsələsini ermənilər davamlı olaraq gündəmə gətirir. Eyni zamanda sərhədlərin delimitasiyası və demarkasiyası məsələsi və bizim üçün olduqca əhəmiyyət daşıyan, yəni ilk növbədə təhlükəsizliyimiz baxımından Qarabağda hələ də mövcudluğunu davam etdirən təxminən 10-12 minlik erməni qanunsuz erməni hərbirləşmələrinin hərbirləşmələri ilə bağlıdır. Yəni, bu məsələlərdə Ermənistan hələ də özünün o qeyri-konstruktiv mövqeyini davam etdirir və bu, belə bir mövqe də iki ölkə arasında yaxın müddətdə sülhün əldə olunmasına, yəni sülh müqaviləsinin imzalanmasına əsas maniyələr kimi dəyərləndirilir. Və eyni zamanda da artıq siz də qeyd etdiniz, artıq məlumdur ki, demək olar ki, gün aşırı və yaxud gündəlik Ermənistan tərəfindən ölkəmizə qarşı hərbi təxribatlar da davam edir. İstər Qarabağ bölgəsində olsun, istər Ermənistan-Azərbaycan sərhədində olsun. Yəni, bu təxribatların arealı da, hörmətli hərbi ekspertimizin də qeyd etdiyi kimi, xeyli genişlənir.